Bu gün tərtər analarının, onları belə adlandıraq, tərtər analarının bu cür dayanması, bu cür direnişi, bu hakimiyyətin əvvəl-axır sonunu gətirəcək. Bunun heç bir şübhəm, şəxsən mənim şübhəm yoxdur. Biz bu hakimiyyətin, yəni bunlara törədən insanların, bunlarla əlbir olan hər bir insanın sonunu görmək istəyirsə, qanuni şəkildə görmək istəyirsə, biz tərtər hadisələrində öz haqlarını tələb edən o analara da, o qardaşlara da, o gəlinlərə də, o bacılara da, hər birinə dəstəyimizi ictimaiyyət olaraq verməliyik. Tərtər analarının bu cür dirənişi hazırçı hakimiyyətin əvvəl-axır sonunu gətirəcək. Bu fikirləri Kanal 13-ün efirində çıxışı zaman jurnalist Comert Qaya bildirib. Belə bir fakt olmadığı halda orduda 1700 nəfərdən çox hərbiçinin cəsusluq etdiyi iddia olunursa, bu Azərbaycan ordusunun başında duranların və hakimiyyətin məsuliyyətidir deyə o əlavə edib. Tərtər hadisəsində necə ola bilər ki, 1000 adam, 1000-dən çox adam casusluğa eləsin və heç birində bir-birindən xəbər olmasın. Tamam, ağlı olan insan başında fikirləşməlidir ki, bunlar erməni tərəfə keçənlər deyil ha. Bunlar Azərbaycan tərəfində qalıb bir briqadanın tərkibində ermənilərə casusluq eləndi. Siz təsəvvür edə bilərsiniz ki, 1700-dən çox adam casusluq eləyir və onlardan biri də o birini belə ifşa eləməyə meyilli olmur. Bu nedir? Əgər hətta bu faktın özü baş veribsə, hətta belə deyək də, tutaq ki, o tərtər hadisələrində, o 1700-dən çoxdur da, mən rəqəmləri səhv eləsəm, xahiş edirəm, qonaqlar, dostlarımız düzəldirlər, 1700-dən çox adam, bəli, deyək ki, 1700 adam casusluq eləyib, erməni işləyib, tamam, qəbul edir. Əgər erməni tərəfi 1700 adamı bizim içimizdən casusluğa cəlb eləyirsə, bu kimin bir abırçılığıdır? Sual verirəm, bu kimin bir abırçılığıdır? Bu kimin boynunun haqqıdır ki, bu kimin məsuliyyətidir ki, orduda 1700-dən çox hərbiçini qarşı tərəf casusluğa cəlb eləyə bilib? Bu, Azərbaycan ordusunun başında duranların, Azərbaycan hakimiyyətinin başında duranların məsuliyyətidir, bir abırçılığıdır yoxsa yox? Və mənzərə nə alınır? Birinci, belə bir fakt yoxdur ki, 1700 adamı ermənilər cəlb eləməyib. Burada bunu bu cür bizə təqdim eləyib. Bəhruz bəyin dediyinə qatılıram. Bizim ordumuzun əzmini qırmaqdır, bizim xalqımızın özünə olan inamını qırmaqdır və bunu qırdıqları üçün də əlbəttə ki, Azərbaycan hakimiyyəti bu məsuliyyəti boynundan ataraq əvvəlcə onları casus kimi təqdim elədi, sonra gördü, yox, xeyri yoxdur, daşı deşən faktlarla, subutlarla üzbəyüzdür, artıq başladı öz məsuliyyətindən yayınmaq üçün. Çünki əgər bu işin araşdırılmasına başlanılsa, doğru düzgün araşdırılmasına başlanılsa, onda gələk Azərbaycan hakimiyyəti başından tutmuş aşağısına kimi bütün eşalonu istifa verə. Bugün tərtər analarının, onları belə adlandıraq, tərtər analarının bu cür dayanması, bu cür dirənişi, bu hakimiyyətin əvvəl-axır sonunu gətirəcək. Bunun heç bir şübhəm, şəxsən mənim şübhəm yoxdur. Biz bu hakimiyyətin, yəni bunlara törədən insanların, bunlarla əlbir olan hər bir insanın sonunu görmək istəyirsə, qanuni şəkildə görmək istəyirsə, biz tərtər hadisələrində öz haqlarını tələb edən o analara da, o qardaşlara da, o gəlinlərə də, o bacılara da, hər birinə dəstəyimizi ictimaiyyət olaraq verməliyik. Verməliyik ki, tezilə bu prosesin biz qanuni şəkildə həllinin şahidi olaq. Əksi halda mümkün deyil. İctimaiyyət bu prosesin arxasında durmasa, ictimaiyyət bu prosesi dəstəkləməsə, biz bunların məntiqi sonunu görməyəcəyik.